O super kimdir də super olub. Onu xalq sevir. Onun adı Baloğlan Əşrəfovdur. Bayram günündə Baloğlan Əşrəfovla eksklüziv səmimi söhbəti qaçırmaq olmaz. Uşaqdan böyüyə, hər kəsin sevdiyi bir bayram varsa, o da Novruz bayramıdır. Elə ona görə də bu bayram ərəfəsində uşaqdan böyüyə, hər kəsin sevimlisi olan Baloğlan Əşrəfovu sizin görüşünüzə gətirmişik. Azərbaycanda bayramlar çoxdur. Amma mənim dünyalar qədər sevdiyim, hörmət elədiyim və ləzzət aldığım bir bayram var. O da Novruz bayramıdır. Nədənsə uşaqlıqda mənim yaddaşımda o ayrı cür formalaşıb. Uşaqlıqda mən o Novruz bayramında olan müəyyən hadisələri, yəni o insanlar, yəni ki, bir küçənlər barışırdılar, təbiət dəyişilirdi. Təmizlik işləri aparırdılar, müxtəlif gözəlliklər çıxırdı ortalığa, ev eşiyi sahmana salırdılar və yumurta döyüşürdülər. Nə bilim, min dənə o yaddaşlarda qaldı bizim gənclik dövrümüzün ən böyük bir dənə maraqlı günləri idi. Və həmişə mən Novruz bayramında, Novruz bayramı yaxınlaşanda, mən o bayramda mənim ürəyim elə bir ki, elə atlanır, yəni mən çox istərdim ki, neçə belə Novruz bayramları görün və doğrudan da əsil Azərbaycana xas olan bir bayramdır. Mən üzümüzə gələn Novruz bayramı münasibətinə bütün Azərbaycanlıları, bütün insanları, sevənləri, ataları, anaları, bacıları, qardaşları, küsənləri, küsənlərdə deyirəm ki, barışsınlar, hamısını təbrik edirəm, onlara can sağlığı arz edirəm. Və bilirsiniz, nə qədər Novruz bayramında nişanlananlar olur. Bir-birindən elçi gedib qız alırlar, qız verirlər belə. Və o bayramı mən çox sevirəm. O bayram təbiət oyanır. O bayramda torpaq oyanır. Sevirəm o bayramı. Hamısını öpürəm. Nəzərinizə onu da çatdıraq ki, super kimdir də Baloğlan Əşrəfovla Ağadadaş Ağayev rəqib olmuşdular. Baloğlan, bildiyimiz kimi super kimdir də siz də Ağadadaş müəllimlə son verilişimizdə bir yerdə iştirak eləmişdiniz. Verilişi yəqin ki, siz də izləmişsiniz. Təsadüfən mənə zəng elədilər ki, bəs sənlə Ağadaşı super kimdir verilişində yəni tərəziyə qoyublar. Həvəla açıq deyim ki, mən gözləmirdim. Və mənə çox qəribə gəldi ki, indi bunun axırı necə qutaracaq. Amma təşəkkür edirəm. Təşəkkürümü bildirirəm sizlərə ki, çox gözəl onu təşkil edəmişdir və çox gözəl də bir veriliş alındı. Mənlə Ağadaşı bizim sənət yolumuzu işıqlandırdınız və biz hər ikimiz sənətə çox yəni, erkən vaxtlardan gəlmişik. Hərdəm o ballar dəyişiləndə deyirdim, mən bunun axırı görəsən necə olacaq? Şükür Allah ki, çox gözəl və çox məzmunlu qutardı və buna görə mən sizə yenə də təşəkkürümü bildirirəm və verilişlə baxımlı oldu. Bu münasibətlərin istiliyi hardan başlayıb? Hətta bir balaca haşiyə çıxın. Demək, o veriliş gedəndən sonra səhəri birincə də dostların arasında oturmuşduq, dedim, Baloğlan, axşam Barcelona ilə realı tərəziyə qoymuşdular. Sizin işiniz toşun, onu oxşayırdı. Elə bil ki, biriniz Barcelona, biriniz realsınız. Amma yaxşı qutardı və Ağadadaşla mən uzun illərin dostuyam. Yəni, biz bugünkü sənətçilərin, yəni o bugün Salam Məlik edirlər səhər, onların arasında bir problem yaranır və onunla da öz dostluğunu pozurlar. Bizdə belə deyil. Mən məsələn, Ağadadaşdan çox-çox razıyam.
Ən çətin günümdə, ən ağır günlərimdə o mənə həmişə dayaq olub. Və demək olar ki, mən o Türkiyədə xəstəxanada yatanda elə bir gün olmurdu ki, ağırdaş onda 3 dəfə mənə Türkiyə zəng çalmasın. Və sənətimizi də, necə deyərlər, Allah rəhmət eləsin, İslam Rızaevi, İslam müəllimin ansamblında biz hər ikimiz müxtələşmişik və İslam Rızaevin ansamblından bizim Azərbaycan xalqı bizləri tanıyıb, televiziya ekranlarında görülmüşük. Ağırdaşın özü də yəni gözəl müğənnidir, yaxşı mahnıları var, illər əzbəri olan mahnıları var. Yəni mahnıları bütün müğənnilər oxuyur, hamısı, nə qədər yəni, müğənnilərimiz var, istəyir konsertdə, istəyir toy şənliklərində, hamısı onun mahnılarını oxuyur və bizim aramızda çox böyük bir səmimiyyət var. Əvvəllər hansı bu cür çətin anlarımız olub ki, əslində bunu xalq elə də yaxşı bilmir? Mən bir maraqlı bir şey danışım. Tanınmış müğənniyəm də görürəm ki, bütün Azərbaycan xalqı, əvvəla xalqın qarşısında baş əyirəm. Hamısı məni sevir, tanıyır və bir dəfə fikirləşdim ki, nə oldu? Bir dəfə mən də bir xəstəxanaya düşmədim ki, görüm məni necə xalq sevir, görüm mənim yanıma kim gəlir, kim gedir. Yəni, özüm-özümdə bir dənə çox belə mənasız bir şey fikirləşirdim. Yəni, açığı olur da, insanın həyatında elə şey olur ki, nəyə görəsə gedirsən xəstəxanada müalicə olunursan? Xəstəliyin sayı hesabıt yoxdur. Amma elə oldu ki, demək, mənim elə bir ki, Allah mənim bu sözümə görə mənə qəzəb elədi və məni elə bir xəstəliyə düşər elədi ki, ölümlə qalım arasında mən çarpışırdım. Ölümlə qalım arasında mən çarpışırdım. Həqiqətən də Baloğlan Əşrəfovu həyatın onun qarşısına çıxartdığı çətinlikləri mərdliklə dəf etdiyinə görə alqışlamaq və təbrik etməyə dəyər. Doğrudan da o zamanlar xalqın əli, xalqın duası bütünlüklə göydə idi. Şükür olsun Xudaya, mənə qıymadı ölüm, başımdan getdi qada, nələr gördüm Biz bilirik ki, sizin yetəri qədər həm sənət, həm həyat təcrübəniz var, amma buna baxmayaraq, hər insanın həyatında baş verməyən bir şey baş verdi sənətdə ki, hansı ki, insana bu çox şey öyrədə bilər. Bəs bu baş verən bu hadisə bağlanan müəllimə nələr öyrətdi? Çox şeylər. Dostlarımla tanışlarımı, qohumlarımı tanıdım. Kim səmimidir, kim qeyri-səmimidir. Bu ərəfələrdə baş verən bütün hadisələr mənə nəql olunurdu. Və Şükür Allah ki, indi o insanlar mənlə üzbəüz gələnlə danışanda gözlərimin içində baxa bilmirlər. Amma mən alnı açıq, gedirəm hər yerdə. Mənə belə gəlir ki, mən onların üstündə qalibdir. Baloğlan müəllim əslində bundan sonra həyatda demək olar ki, ikinci dəfə yenidən doğuldu. Və bu var idi ondan əvvəlki bir fəaliyyəti və var idi bundan sonraki fəaliyyəti. Sizcə hansı daha uğurlu alındı? Yox, mən səmimi etiraf edirəm. Qoy xalqım məni düz başa düşsün. Heç mən ondan əvvəlki fəaliyyətimi o qədər də qənaətbəxş hesab eləmirəm. Açığı, xalqa daha yaxın olmaq üçün, onların ürəyinə daha yaxın olmaq üçün onların istədiyi mahnıları mən ondan sonra oxumuşam və oxuyuram. Hələ yenə də oxuyacam. Ehtiyatda mənim çoxlu mahnılarım var. Tamaşaçılara yeni-yeni mahnılar söz verən əməkdar artist gənc nəsildən də güleyləndi. Adi bizim Azərbaycan klassiklərini yox, heç Azərbaycanın müasir klassiklərini tanımayan insanlar deyir ki, mən şairəm, mən mahnıya söz yazıram. Və baxırsan, ilahi pərvərdigar deyirsən ki, ay görünüz çatdasın sizin, ay böyük-böyük şairlər. Yəni, doğrudan da belə şeylər olurmu? Amma mənim yazdığım mahnıların sözləri çox tanınmış şairlərdir. Və o şairlərin hamısı da onların şiirləri əbədidir, daimidir və musiqiyə də çevriləndə çevrilir. Məsələn, mənim belə bir mahnım var. Get məndən uzaq gəz, get məndən uzaq gəz, bizi bir yerdə görənlər, qoy söyləməsinlər, səni sirdaş mənə, ey gül. Yəni, bu mahnı, bunun mən 6 ay bunun sözlərini muğam parçası kimi oxumuşam.
Və o yavaş-yavaş mənim qəlbimdə yavaş-yavaş birdən çövrüldü musiqiyə. Və musiqi gözəl bir mahnı alındı. Onu bizim görəd hörmətli müğənnimiz Cavanşir Məmmədov və lentə aldırıb. Yəni bu mahnı birdən-birə bu gün oturasan, hə bir dənə mahnı yazasan, bu mümkün deyil. Keçmişdən iki mahnılardan danışmışkən, sizin elə bir mahnınız olub ki, kiməsə həsr olunub bu, yəni sevgiyə aid olan mahnılardan. Bu sözləri mənə çox deyirlər. Yəni, jurnalistlər, qəzetdə işləyən jurnalistlərin əksəriyyəti və yaxud da ki, mənim sevənlərin, o siz o mahnını kimə həsr eləmişsiniz, kimə demişsiniz? Mən bu yaxınlarda elə sizin lider kanalı ilə Şəfiqə Axundovanın böyük bəstəkarımız onun evinə getmişdik və Şəfiqə Axundova belə bir mahnını Mehriban olaq belə bir mahnının tarixçəsini danışdı. Ona sual verdilər ki, Şəfiqə xanım, bu mahnı xeyr ola, dedik, gedirdim, gördüm iki dənə qadın bir-birindən savaşır və mən onlara bu mahnını yazdım ki, yəni Mehriban olun da belə. Sonra bir dənə də mən ona biraz zarafat elədim, dedim Şəfiqə xanım, bəs gözlərimin işığı sənsən kimə biraz güldü. Əslində onun dediyindən də belə çıxdı ki, yəni bu biz bu mahnını Azərbaycan xalqı üçün, sevənlər üçün, sevilənlər üçün yazırıq. Məsələn, mən ana mahnısını oxuyanda o qədər onu bəzən pafusdan, etirazdan oxumuşam ki, çoxları elə bilirmiş ki, mənim anam dünyasını dəyişir. Amma mən deyəndə ki, mənim anam sağdır. Yəni, onlara qəribə gəldi, bəs sağdırsa, bəs siz necə belə onu belə etirazla, alıbla oxuyursunuz? Dedim ki, mən onu tək öz anam üçün, yox, bütün analar üçün oxuyuram. Yəni, bütün övladlar üçün oxuyuram ki, anaların qədrini bilsinlər. Bütün uğursuz sevgi üçün mahnı oxuyuramsa, o demək deyil ki, mənim başıma uğursuz sevgi gətirib, gəlib. Bu qədər uğursuz həyatda biz görürük, gəzəndə, orada, burada. Eş əniqlərində, müxtəlif şeylərdə görürük ki, məktublar alırıq, görürük taliyi, yəni oxu, daşa dayan, yəni taliyi daşa dayan, onun taliyi oxu daşa dayan, o qədər insanlar var ki, biz də onları nəzərə alır, o mahnıları yazırıq. Baloğlan Əşrəfov özünün ən çox sevilən mahnılarından olan Ay Uçan Quşlar mahnısının tarixindən və necə məşhur olmasından yalnız səmimi söhbət zamanı danışdı. Ay Uçan Quşların özünün bir 82-ci ildə mən ilk dəfə onu Azərbaycan televiziyasında oxumuşam. Və o vaxt bu mahnı bomba kimi partladı. Təsəvvür edin ki, televiziyaya gələn məktubların sayı hesabı olmuyor. Və indi neçənci ildir? Neçə il keçir? Hə? 2013, haradasa bir 31 il var da. Bir 31 il var və ən maraqlısı budur ki, mən ondan qabaq onu el şəniqlərində oxuyurum. Hər mahnın bu qədər uzun ömürlü olmur. Ay uçan quşlar, siz qanat salın, yar gələn yoldan bir xəbər alın. Görün yarım gəlirmi səfərdən, səfərdən, məni aga eləyin bu xəbərdən, xəbərdən. Yar yolunda intizarım, yar yolunda intizarım, mən həmişə bir qərarəm, bir qərarəm, bir qərarəm. Baloğlan Əşrəfovun futbol həvəskarı olduğu çoxlarına məlumdur. Amma bu dəfə sizi onun futbol xatirələri ilə tanış edəcəyik. Həvala, bizim bu gənc nəslin nümayəndələri, müğənnilərini biz heç futbolda görə bilmirik. Bilmirəm, bunlar nədən çəkinirlər, ya bunlarda futbola, idmana maraq yoxdur, həvəs yoxdur deyən mənəm. Məsələn, mən vaxtı ilə öz toylarımı hətta qurban eləmişəm futbola. Toy götürməmişəm, neftçiyə balet edirdim o zaman. Onun oynadığı günləri mən qabağında yazmışdım, yəni zan etəmdə. Yəni, mənim həmən gün toyum var, amma əslində qalanda toy yəsi, toylaçılar gəlib yalvarırlar ki, valla olan. Bəs həmən gün dedim, valla mənim işim var. Axırda bildilər ki, mən belə futbolu qurban edirəm, toyu qurban edirəm futbola. Və hətta razılaşdılar ki, toyxanada mənim üçün televiziyanı gətirib qoydular stolun altında ki, mən futbola baxam. Belə günlərimiz də olur və futbol mənim həyatımdır, mən ondan zövq alıram. Necə mənim mahnımdan, mənim nəğmələrimdən və ya digər müğənnilərin nəğmələrindən kimlərsə zövq alır. Yəni biz oxuyuruq da, onlar o mahnıdan zövq alır. Mən də futboldan belə zövq alıram. Dünya futbolunda da balet edirəm, dünya futbolunda çox sevdim
Barcelona'dır, Real Madrid'dir, ondan sonra Fenerbahçe'dir, Galatasaray'dır, Beşiktaş'dır. Hansı komanda güzel oynaysa, ben onlara bakıram. Ve ancak bir şey diyeyim ki, indi bu dakika ben Cənub bölgesinin vatandaşı, daha doğrusu o torbağda doğulmuşam. Təbii ki, ben Hazar Lankarana azarkeşlik eləməliyim. Ancak hansı biri Avroliga'ya çıxırsa, mən o biləcəhərdən o yana ki gedirlər, artıq çıxıb gedirlər, o dəxili yoxdur. Kimliyindən asılı olmayaraq, mən stadiumda onların oyunundayam, onlara azarkeşlik edirəm, qışqırıram, onların oyunu dəstəkləyirəm. Yəni futbol bizim həyatımızdır, futbol bizim ki maraq kəsb edir, hətta heç yerdə danışmadığım bir maraqlı şey danışım sizə. Mən hələ Komaya düşməmişdən qabaq, Ermənistanla Azərbaycan bir yerdə oynamalıdırlar. Yəni o vaxt dünya çempionatı idi, yəni nə çempionatıysa bunların ikisini bir yerə salmışdılar. Və mən də elə həvəslə deyirdim ki, ilahi pərvərdigara, nə yaxşı olar, bunlar oynayanda biz bunların oyununa baxarıq, Azərbaycan belə bunları udar, Azərbaycan belə dağıdar. Yəni ki, o günü səbirsizliklə gözləyirdim. Belə oldu ki, düşdüm Komaya və nəsə müəyyən müddətdən sonra, ailəmdən sonra mənə məlumat çatdı ki, bəs Azərbaycanla Ermənistanın oyunu ləğv ediblər. Yəni, məsləhət bilmirlər də. Dedim, bir kimi özüm üçün getmişdim də o dünyaya. Mən bir şeydim belə de, təzdən niyə qaydırdım? Bu futbolun xətirlərinin bu qədər mən, yəni, biraz zarafat da olsa, yəni ki, çox maraqlıdır mənim üçün futbola tamaşa eləmək, futboldan ləzzət almaq. Futbol həyat. Bayaqlarında bir şeydən danışdınız. Ağırdaş müəllimlə olan bir xatirədən. Ağırdaş müəllimlə ikimiz Neftçi ilə Lənkəran Xəzər oynayır. Və zəngləşdik, qərarlaşdıq, gedək futbola. Təbii ki, mən də belə başa düşürəm ki, indi bu da Cənub bölgəsinin vətəndaşıdır, o da mənim kimi. Yəni, Lənkəranı burada Xəzəri dəstəkləyər. Gözəl oyun gedir, qırğın bizim də sağımızda, solumuzda. Həm Neftçi komandasının azarkeşləri var, həm Lənkəranın azarkeşləri var. Neftçi Lənkərana bir dənə qol vuranda Ağadadaş da durdu, Neftçinin azarkeşləri kimi başladı qol, belə qışqırmağı, mən belə aşağıdan tərs-tərs baxdım buna. Çox keçmədi ki, Lənkəran bir dənə cavab topu vurandan sonra mən tullandım, bir Ağadadaş da məndən tullandı, yenə də elədi qol, deyir, Ağadadaş, başa düşmədim ağa sənə, sən bayaq Neftçi üçün də durmuşdun, Xəzər üçün də, bayaq ki, panorama idi, fikir vermədi. Oğlu mənim çox sağ olun, can sağlığı arzuluruq və həmişə belə sağlam olmağımız lazımdır. Lider kanalında çox böyük hörmətim var. Lider kanalı ümumiyyətlə mənim üçün açıq olan bir kanaldır. İstədiyim vaxt mənim kanalına dəvət olunuram, solu proqramla çıxış edirəm. Yəni, axırıncı dəfə yenə də qayıdıram, istəməsəm də qayıtmalıyam o şeyə. Yəni, o ağır günlərimdə axıra yaxın Lider kanalının əməkdaşları gəldi, girdi o vaxt xəstəxanaya. Məndən bir xeyli müsahibə götürəndən sonra çox keçmədi ki, məni fəxri adalları gördülər. İnşallah ayağınız uğurludur, yaxşı olacaq. Baloğlan Əşrəfova təşəkkürümüzü bildirib, ona gələcək fəaliyyətində uğurlar və daima güləriz və xoşbəxt olmağı arzulayırıq.